Şüəradan bir nəfər gəldi, yolda bir nəfərə rast gəldi Peyğəmbər sahabələrindən. Dedi, İslamda nə var? Bu dedi ki, diri-diri qızları dəfn edirdi, ya İslam onu qadağan elədi. İslamda nə var? Dedi ki, yetim malı yemək olmaz. İslamda nə var? Da saydı, nə gözəlliyi sayırdı, bunun xoşu gəlirdi. Gəldi bu Rəsulullahın qapısına çatanda, bir nəfər orada rast gəldi, dedi, sən də bilən İslam hökmlərindən de, İslam nə gözəl imiş. Gəlir İslamı qəbul eləsin adam. Qapıda ona dedilər, sahabələrdən biri dedi ki, İslamda içki də haramdır. Dedi, yox, mən bunu eləyə bilmərəm. Mən bundan doymamışam hələ. Mən içkidən əl götürə bilmərəm. Deməli, adam bütün gözəlliklərin ora qədər gəlmişdi, bir dənə içki bağlantılığı onu qoymadı İslamı qəbul eləmək. Dedi, mən gedim bir ildə içərəm, sonra gələrəm, İslamı qəbul edirəm. Çoxu var axı, belədir 40-dan sonra tövbə eləyər, 50-dən sonra tövbə eləyər. Elə bil, əlindən qoyub ki, Allah buna 40-50 il ömür verəcək. Yox, elə deyil. Deməli, bu adam getdi sonra Ruma və orada dünyasını dəyişdi, İslamı da qəbul eləyə bilmədi. Qismət olmadı. Qismət olmadı. Tövbə nəsib olmadı buna, hidayət nəsib olmadı. Halbuki Allah onun əlindən tutub qapıya qədər gətirmişdi, qapıda şeytan onu ovladı, apardı. Özün oradan addımın içəri qoya bilmədi, bir addım içəri ata bilmədi. Niyə? Çünki onun içkiyə bağlantısı var idi. Ərəbin ümumiyyətlə o dönəmdə içkiyə, musiqiyə, bəzi fəsad məclislərinə çox böyük bağlantısı var idi həmən zamanda. Ona görə Allah da barək və təala mərhələ-mərhələ deyir, içkidə xeyir yoxdur. Sonra deyir ki, la taqrabu səlat və əntum sukara, namaza yaxınlaşmayın içkili halda, axırda deyir, haram edilib. Axırda deyir, niyə? Çünki etap-etap, mərhələ-mərhələ insanları başa salır. Mərhələ-mərhələ başa salmaq bu demək deyil ki, bəyəm, axırıncı mərhələdə haramdır demək, birinci mərhələdə içkidə xeyir yoxdur deməyi rədd eləyirmi? Xeyir. Sadəcə orada içkinin 10% çirkinliyini göstərmişdi, İkinci ayədə 20%, üçüncü ayədə 50%, dördüncü ayədə 100%-lıq içkinin pisliyini ortaya qoydu. Hökm daha da kəskinləşir, konkretləşir. Yəni, əgər 100%, 100 dənə zərər içkidə varsa, mərhələ-mərhələ 20 zərər, 30 zərər, 40 zərər, axırda 100 zərəri dedi. Haram, haramdırın içində bütün onlar hamısı var zaten. Deməli, hökmü qaldırılmış ayələr mövzusu bu demək deyil ki, Allah təbarək və təala bir şeyi yanlış demişdi, sonradan yanlışını düzəltdi. Bu deməkdir ki, Allah zamana uyğun, məkana uyğun, topluma uyğun bir fikir bildirmişdi və fikrin özündə də insanlara demişdi ki, bir zaman gələcək, mən sizə hökmü bəyan edəcəm. Və tam hökmü də zamanında bəyan elədi insanlara. Yəni, hökmü qaldırılmış, nəsx olunmuş ayələr bu baxımdan heç Qurani-Kərimdə nəsx olunmuş ayələr yoxdur.